Və göründüyü kimi Şəkidə çox mənzilli, çox yaşayış, çox mənzilli ev tikilir. Və bu da kənarda yaşayan, ətrafda yaşayan sakinlərin etirazına səbəb olub. Bu indi sakinlərin özlərindən dinləyək. Özü təqdim elə. Səlim Abzal Həsən. Mən Heydər Əliyev 46-cı anda yaşayıram. Gördüyünüz kimi biraz bək danışırım. Gördüyünüz kimi tam qarşısında bina tikilməkdədir. Çox mənzilli bina. Və burada əvvəllər yaşıllıq zolağı olub. Yalan ifadə verməklə ki, burada güya bunlar dövlət əhəmiyyətli ictimai inzibati bina tikəcəklər. Bu səbəbdən buranı söküblər, ağacları tələf ediblər. Sonra da məlum olub ki, bunlar çox mənzilli bina tikirlər. İndi hal-hazırda şikayətimiz olub ki, birbaşa müdaxilə olunur həyətə, evə, qonşulara. Yəni, etirazımız olub da, etirazımız olub ki, bununla bağlı tədbir görülsün, sökülsün. Yəni, necə yalandan ifadə veriblər, amma yalnız o özünü doğrultmuyor. Hal-hazırda burada çox mənzilli bina tikilməkdir, davam edir. Yəni şikayətimiz də olur, üzrə başçısının yandırılmışdır, dayandırılmışdır. İndi bilmiyorum, mənim şikayətim əsasında da dayandırılır, bəyaxud qeyri əsasında da dayandırılır, hal-hazırda davam etdirilir. Bu faktiki olaraq 8 satılır da? 8 satılır, burada bəli, 8 satılır. Burada nə fövqəladə hallar nəzərə alınır, cəmaatın gediş-gəliş səkiləri satılır. Qeyri-qanuni burada bir bina ucalmaqdadır. Yəni, xahiş edirik bunun tədbir görülsün. Ciddi tədbir görülsün bu barədə. Nə deyim olur? Sakinlərin də şikayəti var. Həm siz də burada yaşayırsınız? Bəli, mən burada 50 ilə yaxındır yaşayıram. Bu gördüyünüz binanın yerində yaxşı park var idi. Balaca qıdmanı bir yer idi. Gəldilər, töktülər, dalıbdılar, şey edilər ki, neydi ki? İndi yaşayış binası tikilir. Həmişə bu aranı işləyirik. İndi bunlar yaşayış binası tikilsə deyir, 4 mərtəbə tikəcək. Həmişə yaşlı adamlar keçir gəlir. Allah bilir başımıza nələr tikiləcək. Məktəb olur. Bax, belə dostlar, görünən budur ki, faktiki olaraq Heydər Əliyev küçəsində düz 8 belə satılıb. Və səki dağıdılıb. Buyurun, baxın, təbii ki, burada dağılmalıdır. Çünki bu boyda binanı tikirlərsə, iş gedir. Baxın, belə bir faciə. Hətta burada qurum sularının axması üçün nəzərdə tutulan bu xətt də zədələnib. Yəni, mənzərə budur. Aziz dostlar. Hal-hazırda sakinlər Xaçmazda bu tikintiyə görə etiraz edirlər. Bunun hansı şərtlərlə satıldığı və yaxud alındığı və tikinti üçün arxitektura qaydalarına riayət olunub olunmadığını bilmirəm, ancaq fakt budur. Baxın ki, yolun içi satılıb. Hal-hazırda ev tikilir. Ümidvarıq ki, yəqin ki, buna müvafiq qurumlar nəsə öz rəylərini, münasibətlərini bildirərlər. Çünki bu boyda səkinin satılıb yerində ev tikilməsi mən bilən qədər arxitektura qaydalarına, şəhər salma qaydalarına ziddir. Çünki ara məsafəsi deyə gördüyünüz kimi 3-4 metrdən ibarətdir. Belə, nəzarətdə diqqətdə saxlayacaq, görək bununla bağlı hökumət hansı qərarları verəcək. Hal-hazırda isə iş gedir.
Ha, reallıq budur. Buyurun. Bura vaxtilə yol idi. Bura Heydər Əliyev küçəsi. Buranı köhnə icra hakimiyyətinin başçısı Şəmsəddin Xanbabayev yolu bağlayaraq park saldı. Və bu parkın salınandan sonra burada belə bir dolambac oyunlar başladı və bu da nəticə səki də satılıb. Səkidə tikinti gedir. Halbuki bura ümumi istifadədə olan kiçik yaşıllıq zolağı idi. Heç bir halda satıla bilməzdi. Bu qədər. Diqqətdə saxlayacaq mövzunu dostlarım.